Azərbaycan Beynəlxalq Bankı, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Asan Radio təqdim edir. Sahibkar vaxtı. Hər vaxtınız xeyir, mən Əli Əhmədov sizi Asan Radioda salamlayıram. Azərbaycan Beynəlxalq Bankı, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Asan Radionun birgə layihəsi olan Sahibkar Vaxtındayıq. Bizim verilişimiz Azərbaycanda kiçik və orta biznesin inkişafına dəstək üçün yaradılıbdır və biz burada sahibkarlar, iş adamları üçün faydalı məlumatlar verir, çalışırıq onlar da bu məlumatlardan öz bizneslərində istifadə eləsinlər. Bugün bir çox məsələlərə toxunacaq. Biznesi necə qurmalı, biznesdə ortaya çıxan əsas problemlər hansılardır, bu sahədə konkret bir misallarımız da olacaq bir sahə üzrə, eləcə də işçilərlə rəftar, şirkətlərin rəhbərlərinin işçiləri idarə etməsi ilə bağlı məsələyə toxunacaq. Azərbaycanda qanunsuz tikililərlə bağlı məsələyə toxunacaq və dünyada Azərbaycanda baş verən biznes yeniliklərinə nəzər salacaq və bugünkü verilişimizin başqalarına fərqi ondan ibarətdir ki, bizdə məmur deyil, sahibkarların özləri iştirak edirlər. Deməli, HR Option şirkətinin təsisçisi Xəqani Səfərov və Panda School brendinin yaradıcısı Elvin Dadaşsoydu. Sizi salamlayıram. Təşəkkür edirəm dəvətimizi qəbul edib gəldinizə görə. Biznes üçün vaxtın nə qədər qiymətli olduğunu bilirik və ümid edirəm ki, bizim də vaxtımız səmərəli keçəcək. Deməli, bizim verilişimiz təkcə Asan Radioda deyil, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin, Beynəlxalq Bankın və Asan Radionun Facebook səhifəsində video formatda canlı yayımlanacaqdır. Dinləyicilər Facebookdan şərh yerlərinə öz fikirlərini yaza bilərlər. Hələlik isə biz söhbətə başlamazdan əvvəl dünyada və Azərbaycanda baş verən bir yeniliklərə bir neçə dəqiqəlik toxunub yenidən qayıdacağıq studiyaya. Sahibkar vaxtı. Azərbaycanın dövlət qurumlarında elektron satın almalara başlanılıb. Bu barədə Anti-inhisar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinin şöbə müdirinin müavini Mirdamət Kərimov bildirib ki, şikayətlərə baxılması və əlavə sənədləşmə ilə bağlı bir çox məsələlər sadələşdirilib. Vergilər Naziri nağdsız ödənişlərin, o cümlədən postterminallardan istifadənin artırılması ilə bağlı yeni təkliflər hazırlayıb. Vergilər Nazirinin müşaviri Xəqani Abdullayev bildirib ki, ödənişin postterminalla qəbul edilməməsinə qarşı məsuliyyət müəyyən olunması üçün vergi məcəlləsinə dəyişikliklər təklif edilib. Avqustun 4-də yanğın baş verən Sədərək Ticarət Mərkəzində yanan bəzi mağazaların sığortası olub. Sığorta mütəxəssisi İlkin İbrahimov bildirib ki, bunlardan biri əmlakını 100 min manat, digəri 50 min manat həcmində sığortalayıb. Sığortaçı kimi isə Azərsığorta Dövlət Komissiya Şirkəti çıxış edir. Bakıda şirkət rəhbəri öz əməkdaşından polisə şikayət edib. Azəri Mümcənin rəhbəri Səbuh Hüseynov Bakı Şəhər Baş Polis İdarəsinə müraciət edərək, şirkətin satış müdiri Fariz İsmayılovun 30 min manat dəyərində spirtli içkini sataraq pulunu mənimsədiyini bildirib. Faktla bağlı araşdırma aparılır. Kiçik və orta biznesin inkişaf agentliyi bal istehsalçısı olan kiçik şirkət Kercom MMC-nin satış şəbəkəsi ilə bağlı problemini həll edib. Şirkətin nümayəndəsi Cavid Kərimov bildirir ki, Azərbaycandakı iri marketlər şəbəkəsi məhsullarını bu marketlərdə satmaq istəyən yerli istehsalçılara öz ağır şərtlərini diktə edirlər. Əsas problemlər iş adamlarından məhsulunu satışa çıxarması üçün artıq vəsait tələb edilməsi və müqavilə şərtlərinin tez-tez dəyişdirilməsidir. Kobiya sözü gedən şirkətin problemini həll edib. Azərbaycan Beynəlxalq Bankının kart müştəriləri Qayğıkeş klubu çərçivəsində 30 mindən artıq nağdsız ödəniş həyata keçirib. Xatırladaq ki, Qayğıkeş bankın öz tərəfdaşları ilə birgə tətbiq etdiyi cashback xidmətidir. Bu xidmət çərçivəsində Beynəlxalq Bankın kart sahibləri bankla tərəfdaş ticarət və xidmət məkanlarında bankın post terminalları ilə alış-veriş edəndə ödədikləri vəsaitlərin 1%-dən 40%-nədək hissəsi dərhal onların kart hesabına geri qayıdır. Qayğıkeş layihəsinə müxtəlif sektorlarda fəaliyyət göstərən yüzlərlə ticarət və xidmət obyektləri qoşulub. Sahibkar vaxtı. Belə biz biznes xəbərlərlə tanış olduq. Studiyamızda isə biznesin iki nümayəndəsi var. Xəqani müəllim Səfərov və Elvin Dadaşlı. Xəqani müəllim, xəbərlərə diqqətlə qulaq asılsa, orada bir iş adamı öz işçisini polisə vermişdi ki, onun 30 min pulunu mənimsəyibdi. Biz sizinlə başlamaq istəyirik söhbətə. Bir qədər əvvəl sizin işçilərin şirkətlərdəki oğruqları ilə bağlı fikirlərinizlə tanış olmuşdum. Ümumiyyətlə, Azərbaycanda işçilər şirkətdən çox oğurlayırlar və əsas nə oğurlayırlar? Bu təkcə əslində Azərbaycanda deyil, bütün dünyada oğurluq, işçilərin oğurluqları var. Yəni, hətta Amerikanın ən böyük pərakəndəçisi olan belə Walmart bundan bağlı bir statistika paylaşır. Hər il statistika paylaşır. Bu statistikanın birində də bu var ki, hər il o dövriyyəsinin 2%-ni bilinməyən itkilərə
sərf eləyir, yəni xərclədiyini düşünür, oğurlandığını düşünür və onun da təxminən 38% daxili müştəri, yəni işçilər tərəfindən oğurlandığını elan edir. Ümumiyyətlə, məsələn, bununla bağlı beynəlxalq araşdırmalar deyir ki, bəzi ölkələr var ki, məsələn, İngiltərədə 33 milyarddır oğurluğun ümumi, işçi oğurluğunun ümumi məbləği. Bəli. Yəni işçi oğurluqları ən çox belə deyim də FMCG belə deyim də bu istehlak mallarının tədarükü olan sahələrdə və bir də horeka deyirlər, bu kafe, restoran və s. sahələrdə. Kafe, restoran və mağazalar çox mağazalar, bəli. O sahədə daha yuxarıdır. Niyə? Çünki burada nağd pulun axışı var və eyni zamanda da məhsul və xidmət çox ortalıqdadır. Məsələn, bank sektorunda bunun baş verməsi biraz daha belə deyim də az mümkündür. Çünki orada hər şey qeydiyyatdadır, hər şey çox pullar elektrondur, ümumiyyətlə. Elektrondur və s. Amma nə ki, ortalıqdadır, artıq oğurluğun sayı da çoxalır. Başqa nə, məsəl üçün, olur? Siz keçən dəfə dediniz, təkcə fiziki cəhətdən yox, həm də... Yəni, biz oğurluqları qruplara bölə bilərik. Məsələn, mən indi danışıram maddi məsələlərin oğurlanmağını. Tox ki, əşyalar oğurlayırlar, mağazadan tutaq ki... şərti deyirəm, konfet götürüb aparırlar. Məsələn, mən pərakəndəçilər, Azərbaycanda böyük pərakəndəçilərin birinin HR direktoru işləmişəm, insan resursları direktoru işləmişəm və orada hətta biz elə o qədər oğurluqlar var idi. Yəni, məsələn, özünə 2 kilo konfet alıb, amma onu 3 kilo alıb, amma onu 2 kilo adı ilə evinə, işçi özü belə bunu eləyirdi də. Yəni, orada çoxlu oğurluqlar orada. Amma məsələn, biz digər sahələrdə də oğurluqlar görürük. Məsələn, ofis şəraitinin özündə də nə bilim, vaxt, işin vaxtını oğurlamaq, nə bilim, şirkətin ideyasını oğurlamaq. Şirkətin ideyasını oğurlamaq çox belə ağır bir məsələdir. Məli, əlbəttə ki, bunlar, məsələn, iş vaxtı başqa işlə məşğul olmaqdan gedir söhbət və yaxud da, belə deyək də, şirkətin ən çox yayılmış şeylərdən biri də bu qələmdir, dəftərdir, şirkətin biri də, hə, onları evə... Dəftərxana ləvazimatlar evə aparmaq. Bu məsələni soruşum, işçilər... bəzən əsaslandırırlar ki, məcbur idim oğurlamağa, şirkətdən mənə qarşı ədalətsiz rəftar olub. Belə halına rastlaşmasınız siz? Ümumiyyətlə, bu oğurluğun səbəbləri baxsaq, iki səbəbi var. Bir, şəxsi səbəblərdir. Yəni, məsələn, insanlarda şəxsiyyət problemi də belə qanındadır deyək. Qanındadır da bunun, belə deyək. İkinci tərəflərdən, o başqa məsələlər də var. No, əsas ikinci məsələlərdən biri də şirkət tərəfdən olan məsələdir. Məsələn, mən hər ikisinə bir misal çəkəcəm, hər ikisinə. İşçinin özü tərəfdən olan problem. Məsələn, mən bir nəfəri iş intervyusu eləyirdim, işə götürmək üçün ambardar vəzifəsinə. Təxminən o vəzifə üzrə Azərbaycanda ortalama əmək haqqı, belə deyək, minimum 600-800 başlayır da, belə deyək. Və adam mənə dedi ki, intervyuda hər şey yaxşı idi, onun belə deyim, iş bacarıqları mənim xoşuma gəldi və ondan soruşdum ki, əmək haqqı gözləntin nə qədərdir? Mənə dedi ki, 200 manat. Mənim üçün çox təəccüblü oldu və soruşdum ki, niyə 200 manat? Axı, bu, yəni, bu vəzifə üçün bu maaş deyil. Dedi, onsuz da çaqçıq olacaq da. Yəni, açıq-aşkar dedi. Açıq-aşkar onu mənə, yəni, intervyuda dedi. Çox, necə deyərlər, vicdanlı insanmış. Çox səmimiş, yəni, bu qədər də səmimi olmaq lazımdır. Yəni, deyirəm ki, insanların özü tərəfində. Bir də var, şirkət tərəflərində olan problem var. Mən elə ona da bir misal çəkim sizə. Məsələn, bir dəyişim üçün getdiyim şirkətlərin biri var idi. Təzə işə başlamışdım, haradasa bir həftə keçmişdi. Baş kassir kassadan kifayət qədər məbləğdə pul götürmüşdü. Nə qədər məbləğdir? Təxminən 1500 manat və bilirsiniz də, baş kassir o deməkdir ki, kassa onun tabeliyindədir. Yəni, kassada bir maddə əksik olsa, baş kassir cavab etdi. Onsuz da bu cavab etdi. Bilir, üstəlik də götürdüyü yerdə kameralar var idi. Hər şey çox açıq-aşkar idi və bizim audit komandamız onu tutmuşdu və mən bu araşdırmanı oxuyanda çox təəccüblü gəldi ki, bu adam axı niyə oğurluq eləyib? Çünki mənim üçün çox... Gizlənmə şansı yox idi. Yox idi, yəni. Və çox təkid elədim ki, mən ondan görüşüm, sonra ondan sağollaşaq və biz ondan görüşəndə, mən ondan görüşdüm və bütün detalları danışdıq və bu sualı verdim ona ki, axı sən niyə oğradın, axı bu hər şey göz qabağındaydı, kassa sənin öhdəliyində idi və s. Adamın verdiyi cavab mənim kariyramda çox mühüm bir sualın cavabı olub, həqiqətən mən onun cavabından çox şey öyrənmişəm. Adam mənə dedi ki, mən işə daxil olandan, bir dəfə də olsun düz maaşımı almamışam. Tam almamışam. Həmişə mənim maaşımdan nələrsə, hansısa məbləğləri kəsiblər. Və nəticədə mən oturdum, hesabladım ki, məndən ümumi kəsilən pul 1500-dür, ona görə onu götürdüm. Yəni, biz elə bir şirkət olaraq da bəzən oğurluğa şərait yaradaq. Yəni, mərdə qova-qova namərdə, belə deyək. Aydın, çox maraqlı məsələdir. Biz qısaca reklam fasiliyə, qısaca fasiliyə ayırıb yenidən studiyaya qayıdacaq. Sun rising.
Asan Radyo'da reklam. Faizler orada da eynidi, burada da. Bəs görəsən, mən indi krediti hansı bankdan götürsəm yaxşı olar? Kamal dayı, əlbəttə qərar sizindir. Amma nəzərə alın ki, məhz Azərbaycan Beynəlxalq Bankı nağd pul kreditini düz 60 ayədək müddətə verir. Beləliklə, siz aylıq borclarınızı heç bir sıxıntı çəkmədən xırda-xırda ödəyirsiniz. 18%-dən başlayan faizlərlə 20.000 manata dək, üstəlik kredit 15.000 manata qədər olanda zaminə gərək yoxdur. Əmək haqqı kartınızın son 8 rəqəmini 8937 nömrəsinə göndərin. Kreditinizi banka gəlmədən elə indi sifariş verin. Sualınız olsa 937-yə zəng vurun. Hava istər isti, istər soyuq olsun. İstər nəmli, istər quru olsun. Sualınız, hansı yapışdırıcı deyil, hansı Ceramax olsun? Mr. Fix-in yenilənmiş keramika yapışdırıcı ailəsi Ceramax'da ehtiyaca görə bir yapışdırıcı mütləq vardır. Mr. Fix. Doğru seçim, doğru nəticə. Bağ mövsümü davam edir. Sizə yaxşı xəbərimiz var. Azərbaycan istehsalı, ekoloji təmiz Rattan bağ mebelləri. Toxunma mebellər restoran, otel, bağ evləri üçün ideal seçimdir. Günəş şüalarına davamlı, açıq və bağlı məkanlar üçün mebel və örtüklər. İstənilən ölçü və dizayn uyğun Rattan mebellərini elə indi sifariş edə bilərsiniz. Rahat həyat üçün mükəmməl seçim. Ünvan, Baybək Prospekti 2199-cu məhəllə. Nurgün Motorsun yanı, əlaqə telefonu 050-205-7707. Azercell-dən sərbəst tarifi, minlərlə dəqiqə və megabaytlar, limitsiz sosial şəbəkələr, YouTube, 200 TV kanal və milyonlarla mahnı. 10 manatdan başlayaraq özünə uyğun olan paketi seç. Ətraflı məlumat üçün S yaz 7575-ə göndər. Məndə hər şey var, hər kəs üçün. Azercell, rəqəmsal dünyanı yarat. Evə su al. Gözdə, indi ulduz 21-21-ə zəng vururam. Ay kişi, ulduz 21-21-ə niyə zəng vurursan? Suyumuz qutarıb, deyirəm. Əzizim, ulduz 21-21 Slavyanka'nın evlərə və ofislərə su çatdırma xidmətidir. Zəng vurursam, nə qədər lazımdır gətirirlər. Aa, nə yaxşı, onda birini də anam gilə sifariş eləyək. Sağlamlığa faydalı. Slavyanka təbii minerallı bulaq suyu indi ulduz 21-21 xidməti ilə Gədəbəydən evinizə çatdırılır. Ulduz 21-21 sizə su gəlir. Mən səhərlərimi onunla açıram. O mənə rahatlıq verir. Hər gün ailəmlə birgə bu xoş qoxunu içimə çəkməsəm, bu ləzzəti almasam, gün ərzində gümrah olmaram. Yaxşı ki, sən varsan. Xəyalları bir qurtumla gerçəkləşdirən Beta. Hər zaman çəkiyə uyğun qutuda. Embavudda əsl yay kampaniyası başladı. İndi yataq dəsti alanlara qonaq dəsti 40%-ə dək yox, tam 40% endirim. Bəli, bəli, tam 40% endirim. Bu fürsətdən yararlanmağa tələsin. Kampaniya 30 sentyabra dək keçərlidir. Telefon 126. Embavud. Evdəkilər xoşbəxtdir. Məkan istər xarici, istər daxili olsun, istər mətbəx, istər hovuz olsun. Sualınız, hansı yapışdırıcı deyil, hansı Ceramax olsun? Mr. Fix-in yenilənmiş keramika yapışdırıcı ailəsi Ceramax'da ehtiyaca görə bir yapışdırıcı mütləq vardır. Mr. Fix. Doğru seçim, doğru nəticə. Şimal regionunda ilk MRT cihazı Qusarda, OKİ klinikasında. Artıq MRT müayinəsi üçün uzağa getməyə ehtiyac qalmayacaq. Ünvan, Qusar şəhəri, Fəxrəddin Musayev küçəsi 27, telefon 050-503-8138. OKİ klinikası, 22 il xidmətinizdə. Asan Radyoda reklam 050-60-06-100. Azərbaycan Beynəlxalq Bankı.
Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Asan Radio təqdim edir. Sahibkar Vaxtı. Belə, yenidən studiyadayıq və kiçik və orta biznes haqqında danışırıq. Bizim dinləyicilərimiz Dəçi Asan Radio-yuq, həm də Facebook səhifələrində bizi izləyə bilərlər. Studiyamızın qonaqları iş adamlarıdır və onlardan bayaq Xaqani müəllimə fikirlərini dedi və Elvin müəllimə keçirəm. Mən Elvin müəllim kiçik də olsa təqdim eləmək istəyirəm. Elvin müəllim Azərbaycanın yeni nəsil sahibkarlarına saymaq olan həm məşğul olduğu sahəyə görə desək, həm də yanaşmalarına görə. Deməli, orta məktəbi bitirəndən sonra ali məktəbə səfələməsə 700 balla qəbul olmuşsunuz. Ən maraqlı o deyil. Ən maraqlı odur ki, ailəsi onun yaxşı oxuduğunu bilib rayondan Sumqayıta gəlib, hər şeyə atıb gəlib Bakıya ki, Sumqayıta ki, yaxşı təhsil alsın və bu da öz nəticəsini verib. Ali məktəbə qəbul olundan sonra Britaniyada təqaüd udmuşsunuz. Və 75% güzəştindən. 25%-ni tapa bilməmisiniz. Yox, ümumiyyətcə müraciətlə Təhsil Nazirliyinə onlardan maliyyələşdirmədilər. Bəli, ona görə də siz gedəsi olmadınız. Aha, yox. Amma mən bildiyimə görə siz təşəkkür elədiniz ki, yaxşı ki, o vaxt gedə bilmədiniz ki, biznesinizi açdınız. Sizin biznesiniz nədən ibarətdir? Okey, 2013-cü ildən başlayıb biznes fəaliyyətim. Ondan qabaq da vardı bir neçə belə ənənəvi təcrübələr və onlar uğursuzluqla bitmişdi, təxminən. Universitet dövründə bir 6000-ə yaxın belə ziyan dəymişdi mənə. Nə ilə məşğul olmuşdunuz ki, 6000 itirdiniz? Biz də məşğul olmayaq ondan. Şəbəkə marketinqi ilə məşğul idik. Elə bildiyimiz şəbəkə marketinqi idi və bahalı biz aksesuarlar satırdıq, saat və s. Və orada sistem biraz böyüdü və bəzi yoldaşlar gəlib pullarını şəbəkə rəhbərlərindən itirirlər. Onlardan biri mən idim. Belə bu şəkildə uğursuzluğa düşər oldu biznes. O mənim üçün çox yaxşı bir eksperiment oldu ki, universiteti bitirənə qədər artıq bir bataqlığa düşüb çıxmışdı. Aydındır, Və bu bir növ biznesə olan bir qorxunu gözümdən sildi də. Risk eləməyə artıq öyrəşdiniz. Bir növ, Hərbi xidmətdən qayıtdıqdan sonra çox böyük bir dirənç var idi ailədə ki, bala nə olur olsun bizneslə məşğul olmadı. Hətta mən deyəndə ki, biz təhsil işi ilə məşğul olmaq istəyirəm, qolumlar yığılmışdılar ki, bu uşağı gəlin biz münsifləri sapır yoldan amanın gününü qoymayaq da belə. Repetitorluqdan başladım, bildiyiniz elə ingilis dil dərsləri deməkdən başladım və daha sonra gördük ki, tələbat var, yavaş-yavaş başqa müəllimlər götürdü, sonra gördük ki, ümumiyyətcə uşaqların təhsilinə çox tələbat var və valideyn istədiyimiz pulu bizə ödəməyə hazırdır ki, yetər ki, biz uşağın yetişdirək. Üzr istəyirəm, sözü kəsəm. Burada hamı valideyindir, eləmi? Bəli. Deməli, biz heç vaxt özümüzə xərcləməyəcəyimiz pulu övladlarımıza xərcləməyə hazırıq. Həqiqətən elədir. Siz də bundan sui istifadə eləmişsiniz. Əslində bu normaldır. Məsələn, biz uşaqla bağlı geyimlərə baxırıq. Mənim də övladım olanda biz alış-veriş eləyəndə baxırdım ki, tutaq ki, mənim özüm üçün aldığım ayaqqabı, bir də övladım üçün aldığım ayaqqabı övladım üçün daha bahalıdır. Bəli, bəli, bəli. Amma verirdik. Heç bunun söhbətini eləmədik. Buyurun, siz söhbətə təhsildən gedirsə, valideyn həqiqətən də bizdə təhsil daha çox erkən yaşlardan olan kurslardır. 3, 5, 6 bu yaşlarda erkən inkişaf, məktəbədər hazırlıq, uşaqların balaca yaşda rus dilini, ingilis dilini bilməsi üçün belə bir biznesi qurduz. Bəli. Panda School adında bir brend yaratdıq. Bəli. Şirin bir brend yaratdıq ki, uşaqların və valideynlərin dilinə xoş gəlsin. Və biznesə başlamaq üçün, artıq keçmişsizdə bütün mərhələlərini bildiyimə görə bölgələrdə də filiallar, biznesə başlamaq üçün nə lazımdır? Pul təkcə kifayət eləyirmi? Yoxsa indi yaxşı bir ideya və pul? Yoxsa bir ayrı xüsusiyyətlər də lazımdır ki, hökmən bu biznes tutun? Çox yaxşı sualdır, Əlməliyim. Çox yaxşı sualdır və deyim ki, əksər bəlkə bir 90% insanın yanlış yanaşdığı şeydir. Ki, biznesə başlamaq üçün ilk növbədə pul lazımdır. Əgər biz Google-a yazıb araşdırsaq ki, biznesə başlamaq üçün ən vacib şeylər araşdırma, belə bir ingiliscə yazsaq, görəcəyik ki, çoxlu sayda araşdırmalar çıxacaq qarmağımıza və bütün araşdırmalarda ən sonda gələn məsələ puldur. Bəli. Ən çox faizi götürür, dəqiq faizlər yadımda deyil, ən çox faizi götürür ki, biznesə başlamaq üçün zamanında gələn ideya çox önəmlidir. Zamanında gələn ideya. Məsələn, düşünün ki, 20 il bundan qabaq siz milyonçu necə ola bilərdiniz? Siz gedib Çinə bir tır Tetris vurub gətirsədiniz, ölkədə satsaydınız,
Ki ham hər ailədə Tetris var idi də uşaqların əlində oynayan bir Tetris. Bir nəfər hətta eləmişdi o əldə. Spinner məsələsi. Spinner nə eləmişdi bəlkə. Və siz və salonda milyonçu ola bilərdiniz. Amma siz bu gün Tetris vursanız, bu heç kimə sata bilmərsiniz bunu. Çünki planşetlər var. Bəli. Birinci ən önəmli detal zamanda gələn ideyadır. Növbəti detal rəhbərin texniki rəhbərin özüdür. Ki, yəni hansı ideyadan daha çox da kimin bu ideyanı başında durduğu çox önəmlidir. Ola bilər ki, mənim yaratmadığım ideyanı Xəqan müəllim partadar və ölkədə ən yaxşı hala gətirə bilər, ya kişinin ola bilər. Bəli. Üçüncü məsələ rəhbərin ətrafında olan insanlardır ki, biznesin tutar tutması üçün çox önəmlidir. Dördüncü məsələ proseslərin sistemli hala gətirilməsidir ki, bir biznesi uğurlu eləyir. Və 5-ci məsələ biznes həmin komandanın və rəhbərinin maddi resurslarıdır. Ən az yerib, yəni azal-azala gəlir. Ən axırıncı o lazım. Deməli bunlar əvvəlkilər olmalıdır. Siz də buna razısınız, Xəqan müəllim? Elvin müəllim dediyi şey fikirlərin hamısının altından qol çəkirəm, razıyam, amma onlardan bir dənə də üstdə əvvəldə bir məsələni demək istəyirəm ki, çox adam sahibkar biznesmen olmaq istəyir ki, çoxlu pul qazansın da. Bu əslində mən düşünürəm ki, onun biznesmenliklə əlaqəsi yoxdur. Düzdür? Doğru biznes münasibətləri, doğru biznes fəaliyyəti yaxşı pul qazandırır, amma pul qazanmaq üçün bu işə girməyin özü də biznesdir. Mənə görə biznes bir həyat tərzidir. Aha. Yəni sən o həyat tərzinə razılaşsan, yəni o həyat tərzinə razılaşa bilsən bu biznesə girməlisən. O olandan sonra ideya, bu həyat tərzi başqa. Bəli, çünki bu kifayət qədər ciddi həyat tərzidir. Yəni bu elə bir həyat tərzidir ki, digər həyat tərzi necədir? Məsələn, biz işə gedirik, adi vəziyyətdə 9-da iş başlayır, 6-da iş bitir, 6-dan çıxıb günəyə gedə bilərik. Heç nə cavab deyilik. Heç nə cavab deyilik. Fikirləşmək üçün xəstə olanda deyirsən ki, ümumiyyətlə mən bu gün getmirəm və s. Amma biznesdə elə deyil. Biznes bu fərqli həyat tərzidir. Məsələn, bir dənə müqayisə üçün deyim, tutaq ki, idmançı həyat tərzi var, bir də adi həyat tərzi var. İdmançı həyat tərzi nəyir? Hər gün səhər durur, qaçır, axşam idmana gedir, düzgün qidalanır və s. eləyir və nəticədə o çox sağlam olur. Bəli. Düzdür? Bir də var ki, bir insan bununla məşğul olmur, normal gedir həyatla məşğul olur. O da belə deyim də xəstə olmur, o da sağlam olur, amma onun qədər sağlam olmur. Yəni bu həyat tərzini qəbul etməlisən, sonra Elvin dedikləri şey üst-üstə gəlməyə. Həqiqətən elədir. Çox uzam sözü kəsdim, bir dəqiqə girib çıxacam mövzuya. Məsələn, mənim kömündə olan bir avtomobil var, o heç məntiqə sıxmayan avtomobildir, çox böyük motoru var və filan. Və ehtiyacları çox bahadır və mən hədəf qoymuşam ki, bu avtomobil alacam ki. Və bunu mən 10 dənə dostumla, ailəmlə danışanda ki, mən filan vaxtda bu avtomobili hədəf qoymuşam alacam ki. Və onlar deyirlər ki, bunu 1000 adamdan soruşsan, heç kim sənə deməz də bu avtomobili al. Və gir turbaza bax ki, bütün bu avtomobillər satılmır da. Mən deyirəm ki, tamam, elə mən buna görə fərqliyəm də, mənə görə oradakı aldığım emosiya, aha. Ona verəcəyim puldan daha önəmlidir ki, o emosiya daha çox pul gətirəcək. Və elə Xəyal müəllim sözünə gətirəm ki, bax, bu düşüncənin özü də belə fərqli bir yanaşma tərzidir. Bu sənin xarakterin, ümumiyyətcə, düşüncə mexanizmin, alqoritmin fərqli olduğunu göstərirsiniz. Aydındır. Yəni, rahat həyatdan üz döndərmə. İndi biz qısaca bir başqa mövzuya toxunacaq. Məlum olduğu kimi, Azərbaycanda çox sayılı qanunsuz tikililər var. Özbaşına tikililərdir. Bunlar insayı çox böyükdür və indi hökumət bu tikililərin rəsmiləşdirilməsi, sənədləşdirilməsi ətrafında düşünür və bununla bağlı müəyyən işlər aparılır. Gəlin, bu barədə reportajı dinləyək, sonra yenidən geri qayıdacaq. Sahibkar vaxtı. Qeydiyyatsız evlərin sənədləşdirilməsi ilə bağlı paket hazırdır. Baxılması üçün Prezident Administrasiyasına təqdim olunacaq. Paket hazırlanarkən İqtisadi və Sosial İnkişaf Mərkəzi öz təkliflərini irəli sürüb. Mərkəzin direktoru Vüqar Bayramov bildirir ki, Azərbaycanda 600 minə yaxın qeydiyyatsız ev var. Onlardan 450 mini Bakı və ətrafda yerləşir. Evlərdən 70 mini riskli ərazilərdir. Riskli ərazilər deyəndə bunlar yüksək gərginlik elektrik xətlərinə yaxın və eləcə də mavi qaz, su xətlərinin yaxınlığında inşa edilən, o cümlədən nəqliyyat qovşaqlarının yaxınlığında, eləcə də dövlət neft şirkətinin ərazisi hesab edilən və neft burğularına yaxın ərazilərdə inşa edilən evlərdir. Bəzi evlər kənd təsərrüfatı üçün yararlı və ya kənd təsərrüfatı təyinatlı torpaqlarda inşa edilib, kəmin evlərdə məhz riskli zonada olan evlər kimi qruplaşdırılıb. İqtisadi və Sosial İnkişaf Mərkəzi təklif edib ki, riskli ərazilərdə yerləşən evləri riskli zona statusundan çıxarmaq mümkünsə, onlara çıxarış və ya kupça verilsin.
Evinin yerləşdiyi ərazini sığırlı zona sahasından çıxarmaq mümkün deyilsə, bu halda həm evlər üçün kompensasiya ödənişi təmin olunsa və kompensasiya ödənişi ilə həmin evlərin köçürülməsi həyata keçirilməsi. Məsələn, elə evlər var ki, onlar yüksək həm mavi qaz, həm su xətlərinin yaxınlığındadır və ya neft buruqlarının yaxınlığındadır, hər zaman riski var. O halda kompensasiya ödənilərək həmin evlərin köçürülməsi həyata keçirilsin. İqtisadi və Sosial İnkişaf Mərkəzinin direktoru Vüqar Bayramov əmlak amnistiyasının verilməsini təklif edib. Əmlak amnistiyası nəticə itibarilə həmin evlərin söz ödənişi etməklə sənədləşdirilməsini təklif edir və nəticədə bu imkan verir ki, evlərə cüzi ödəniş müqabilində sənədləşdirmək mümkün olsun və nəticə itibarilə bu da təbii ki, həmin evlərin daha qısa zamanda çıxarış əldə etməsinə imkan verəcək. Vüqar Bayramovun sözlərinə görə 2020-ci ildən prosesə başlana bilər. Sahibkar vaxtı. Belə biz əmlak sektorundan ayrılıb yenidən qayıdırıq biznes sektoruna və mənə maraqlıdır. Məsələn, Xaqan müəllim, siz necə fikirləşirsiniz? Bax indi hökumət bu evləri sənədləşdirməsini istəyir. Bu dövlətin və vətəndaşlara qarşısı kimisə yəni başa düşürür çünki bu neçə vaxtlardır bunlar sənədləşdirilmir. Biznes model baxımından nə edilməsi düzgündür? Hansı formada bunlar olsa daha yaxşı olar? Buna qısaca cavab versəydiniz, biz qaydardıq biznesə. Ümumiyyətlə, mən düşünürəm ki, burada bu bir tarix limitlənməlidir. Belə, bir, yəni ki, bu tarixdən əvvəl olanlar və bir prosedur olmalıdır ki, məsələn, çünki bu qanunsuz evlərdə əslində qurban olan adamlar da var da, hansı ki, torpaq ərazisi alıblar. Məsələn, tutaq ki, mən öz tanışlarımdan bilirəm, mən bu sahənin mütəxəssisiyəm, amma məsələn, torpaq alıblar, sonradan o hansısa ərazini çıxıb, neft ərazisini çıxıb və s. Onların vəziyyəti kompensasiya edilməlidir və digərləri ki, hansılar ki var, sadəcə onlar qanunsuz torpaqlarda belə deyim evlər tiklə qanunsuz evlərdir. Onlar cüzi bir məbləğlə sənədləşməlidirlər. Yəni bir müəyyən müddət qoymalıdır ki, ona qədər tikilən evlər sənədləşsin. Bəli, sənədləşsin. Adamlar arxayın olmasın ki, bundan sonra da nə baxsa. Bəli, bəli, bəli. Mən məsələn bu əks halda dövlət bilirsiniz necə? Dövlətlə şirkətin fərqi odur ki, mən başa düşürəm, şirkət işçini çıxara bilir, dövlət vətəndaşını çıxara bilmir. Amma bir məsələ də var ki, çox burada çox belə deyim də necə deyim, yumuşaq baxmaq məsələyə nəticədə sonra idarə növbəti məsuliyyətsizliyə gətirir. Adamlar elə bilirlər ki, elə həmişə tikəcəklər və sən təşkil edəcək. Bəli, bir dənə nümunə deyim buna, çox bilən vaxtımız azdır. Bu yaxınlarda Bakıda keçirilən oyunlarla əlaqədar sarı xəttdən keçənləri dövlət yol polisi bağışladı. Məsələn, mən düşünürəm ki, bu qərar əslində növbəti oyunlarda o sarı xəttin pozulmasına daha çox şərait yaradacaq. Çünki belə baxanda çox humanist, polis tərəfindən çox humanist qərar kimi görsənsə də, amma bu idarəetmə baxımından düzgün qərar, arxançılıq qərarıdır. Çünki nəticədə növbəti oyunlarda hamı sarı xəttə girəcək ki, onsuz da bağışlayacaqlar. Bu daha... Emrəm, sizin biznesə maraqlıdır. Franchising-dən siz yayırsınız. Bəli. Mən onun adını düz dedim, franchising. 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 Deməli, franchising-lə yaymaq nə deməkdir? Buna qısaca cavab versəniz, növbəti sualımız var. Franchising mexanizmi əslində dünyada çox yayılı və çox sərfəli mexanizmdir. İstənilən sahibkar təsdiqləyə bilər ki, o əgər bir işə sıfırdan başlayırsa, onun ilk 5 ilində çox böyük itkilərlə rastlaşır. Səhv insanlar işə götürür, sistemsizlikdən kifayət alıcı itirir və keyfiyyəti qorumaq ona çətin olur. Özü çox işləyir. Heç özü bilmir ki, keyfiyyət harada olmalıdır. Yəni keyfiyyətin özünü də qorusun. Yəni belə deyim də, başı daşdan daşa dəyə də işi gəlir. Bir iş yerə gətirib çıxara bilir. Və bunun da əlbəttə ki, bədəli çox ağır olur. Gəlir. Kifayət qədər pul itkisi, zaman itkisi, əsəb itkisi və s. bunlarla rastlaşır. Franchising mexanizmində budur ki, yəni bunu etmiş bir insan, artıq bu yolu keçmiş bir insan düşünür ki, bax, bu biznes tutaq ki, bu şəhərdədir, bu ölkədədir. Amma başqa insanlar da axı bundan istifadə edə bilər, başqa Bəli. Şəhərlərdə, başqa ölkələrdə və orada bu işi qura biləcək başqa sahibkarlar var. Məsələn, sadə, McDonald's. McDonald's bir növ, dünyada franchising-dən, yəni burada Amerikanlar gəlir biznes qurmuyublar ki. Onlar bunu qurmaq üçün, bu kalitədə qurmaq üçün, bu keyfiyyətə qurmaq üçün gərək uzun müddət işləsinlər Bəli. Və bundansa elə mən bir sistemi yaradıram, işi qururam və adama deyirəm ki, bax, mən gəlib bu işi sənin üçün qururam. Bunun məsələn, qarşılığında... mən sahibkaram, gəlmişəm sizin yanınıza, istəyirəm sizdən franchising-i alım. Okay. Tutaq ki, mən işləyirəm, istəyirəm Gədəbəydə bunu açmaq istəyirəm. Okay. Həmin o belə. Okay. Siz mənə nə kömək edirsiniz? Biznes planı göstəririk ki, bizim şərtlərimiz nədir? Bu ölçüdə ofis olmalıdır, bu cür olmalıdır.
bölünmə bu olmalıdır, isitməsi, nə bilim, uşaqların yerləşməsi, partalar bu şəkildə olmalıdır. Və bu standartda sən icarə yerin olmalıdır və yaxud binan olmalıdır. Aha. Okey, o adam varsa əgər bu bina, biz razılaşma eləyirik. O ilkin ödəniş olaraq X belə sayda ödəyir. Məbləğ ödəyir bizə. Yəni söhbət təkcə sizin şirkətdən getmir. Bütün istənilən yerdə belədir. Və bu məbləğin qarşılığında şirkət öz komandasını göndərir. Onlar orada işi qururlar. Yəni işçi seçirlər, işçilərin təlim eləyirlər. Tikintini və yaxud təmir aparan şirkətə deyirlər ki, otaqlar belə bölünsün, avadanlıqlar yəni, belə quraşdırılsın. Yəni sizin standartlara əməl eləyirlər. Bəli, bəli. O standartda işi qurub sahibkara təhvil verirlər. Siz də nəzarət edirsiniz ki, o standartlardan kənara çıxmasınlar. Bəli, bəli. Bundan sonraki proses üçün isə müəyyən bir komissiyon olur. Adətən bu 2.7-2.8% arasında dəyişir ümumi dövriyyənin. Bəli. Ki müxtəlif bizneslərdə müxtəlifdir. Bəzilərində 10-dur, bəzilərində 3-dür ki, o franşiza verən şirkətə ödənilir. Yəni məsələn, mən biznesi qurmuşam, vaxtilə sizin standartlarla mən öz dövriyyəmdən indi dediyinizə görə 3-10% həmişə həmin o ana şirkətə göndərirəm ki, çünki onların standartları. Məsələn 100 min dövriyyə olubsa, məsələn ola bilər ki 6000-i getsin həmin şirkətə. Və bu formada gəlir. Bu formada gəlir. Bu çox yaxşıdır. Yeni standartda fikir keçməyə ehtiyac yoxdur. Bəli. Artıq reklamı da olunubdur. Belə də bütün ölkə tanıyır bu biznesi. Bəli. Yəni belə. Belə deyək, bu dəqiqə sizin biznes olaraq hansı problemi var? Mənim ümumiyyətcə bundan qabaq korporativ şirkətdə işləmədiyim üçün bütün olan prosedurlar, sistemləri biz tamamilə sıfırdan yaradırıq. Öyrənirik kitablardan, kurslara gedirik və s. Buradan bir sistem qoyuruq ortalığa. Hətta dəfələrlə olub ki, mən hansısa şirkət rəhbərinə oturmuşam, o deyib ki, ölkədə bu bizdə 20 ildir var. Mən deyirəm ki, tamam, heç mən bilmirdim belə bir şey var. Biz bunu öz beynimizdən yaratmışıq. Bəli. Bunu belə yaradırıq və tətbiq edirik. Problemimiz budur ki, belə deyəndə bilgi azlığı problemimiz bilgi var. Azlığı. Bilgi azlığı. Yəni bizdə bilgi çox olsaydı daha sürətli eləyə bilərdik, daha az səhv eləyə bilərdik, daha yüksək keyfiyyətlə görə bilərdik. İşçi yoxdur, işçi belədir, işçi elədir. Bu o problem mən, deyil. Yox, mən bunu problem kimi görmürəm. Mən düşünürəm ki, bütün problemlərin əksər hissəsi sahibkarın başından qaynaqlanır. Əgər sahibkarın başı kifayət qədər yaxşıdırsa, o istənilən mühitdə istənilən kaliteli iş qura bilər, məncə. Aydındır. Həqiqətən mən sizdən soruşmuşam bu işçilərin oğurluğu ilə bağlı nə etmək lazımdır ki, bu oğurluq olmasın? Qısaca cavab verirsiniz? Məncə ədalətli mühit qurmaq lazımdır. Yəni ən gözəli odur. Oğru olsuz da oğru edəcək, oğruq eləyəcək. Biz super oğrular tapıb çıxara bilmərik. Belə bir sistem qura bilmərik. Yəni mən sizə Walmart-dan misal gətirdim, hansı ki Walmart-ın təhlükəsizlik sistemi superdir, amma orada da var. Biz sadəcə ədalətli mühit qurmalıyıq. Layiqli adamlar layiqli postlarda oturmalıdır. İnsanlar, bəzən işçilər buna görə belə bir el arasında söz var, cırnamaq. Yəni onlar düzgün adamların düzgün yerdə olmadığını görəndə buna hissənib və onun hissini şirkətlərdə çıxardılar da belə. Deməli ədalətli mühit yaradılmalıdır. Məncə ədalətli mühit. Layiqli adam layiqli postlarda olmalıdır. Layiqsiz adam postlara verilməməlidir. Düzgün sistemi nə qədər düzgün ədalətli qursaq, o qədər oğruların sayı azalacaq. Amma oğrular da işdən çıxardanda siz demişdiniz ki, maddə ilə çıxartmaq lazımdır və tam kəskin. Bəli, oğruların özünə qarşı mübarizədən gedirsə söhbət, yəni bir adam oğurluq elibsə o şirkətdə qalmamalıdır. Çünki qalsa digər işçilərə haqsızlıqdır. Və onu işdən çıxardanda mən düşünürəm ki, maddə ilə çıxartmaq lazımdır ki, növbəti sahibkar onun qurbanı olmasın. Yəni necə ki səndən əvvəl başqa şirkətə də ziyan vurmasın. Bəli, necə ki səndən əvvəl də bir adam onu maddə ilə çıxartsaydı, sən işə götürməyəcəydin. Və ziyana düşməyəcəydin. Ziyana düşməyəcəydin. Burada bir dənə sual var ki, bəs o adamlar nə edəsin? Bəli, bu ola bilər, bu biraz insani görsənməsin, amma inanın ki, ekosistemi düzəltmək üçün başqa yol yox. Başqa variant yoxdur. Onlar da öz hərəkətlərinə görə məsuliyyət daşımalı. O da getsin, iş tapa bilməsin, getsin özünün biznesini qursun, bəlkə daha uğurlu olar. Aynen. Yəni bu belədir də. Yəni öz cəlbəsində. Əvəzində onun keysi başqa işçilərə dərs olacaq ki, heç kəs bu yola əl atmır. Bəli, mən praktikamda bunun dəfələrlə, yəni müşahidəçi olmuşam. 2 nəfəri maddə ilə çıxartmışıq oğurluğun kök kəsini. Yəni bu çox önəmli məsələdir. Sizə təşəkkür edirəm. Vaxt ayırıb studiyamıza gəldiyinizə görə. Ümid edirəm ki, növbəti bir işlə də görüşərik. Daha çox vaxt ayırarıq. İndi isə dünyada və Azərbaycanda baş verən məlumatları bir daha tanış olmaqla biz verişimizi yekunlaşdırırıq. Sağ olun, sağ olun. Çox sağ olun. Çox sağ olun, təşəkkürlər. Sağ olun. Sağ olun. Sahibkar vaxtı.
Xaricdən Azərbaycana avtomobil gətirənlər son vaxtlar maraqlı yeniliklə üzləşiblər. Yeniliyə əsasən, bir il ərzində ölkə 2-dən artıq avtomobil gətirən şəxs vergi orqanlarında qeydiyyata dayanmalı, vöyn açmalı və sahibkar kimi vergiyə cəlb edilməlidir. Bir nəfərin adına bir il ərzində 2-dən artıq avtomobil gətirilirsə, həmin şəxs vergi verməlidir. Dövlət Gömrük Komitəsindən bildirilib ki, bu qayda Nazirlər Kabinetinin 14 oktyabr 2013-cü il tarixli 305 nömrəli qərarına əsasən tətbiq edilir. Bu ilki Qurban Bayramında qurbanlıq heyvanları onlayn sifariş etmək olar. Heyvanları kənddən şəhərə saytında sifariş etmək olar. Sifarişin təsdiqi mobil telefona gəlir. Sonra vətəndaş yarmarkada xüsusi ayrılmış yerdə bu bildirişi göstərməklə növbə gözləmədən sifariş etdiyi qurbanlığı ala biləcək. Azərbaycanda dövriyyədə olan 196 min pul nişanından biri saxtadır. Azərbaycan Mərkəzi Bankı bildirib ki, 2018-ci ildə tədavüldə olan hər 196 min ədəd kağız pul nişanına bir ədəd saxta pul nişanı düşüb. Ən çox saxta pullara 1 manatlıq və 5 manatlıqlarda rast gəlinir. Konstitusiya Məhkəməsi zaminliyin ləğv olunması şərti barədə qərar qəbul edib. Məhkəmənin qərarına görə zaminin razılığı olmadan uzadılan və daha ağır şərtləri əks etdirən kredit müqavilələrində zaminlik ləğv edilmiş sayılır. Azərbaycan istehsalçıları öz məhsullarını Avropa bazarına pulsuz ixrac edə biləcəklər. Beynəlxalq Ticarət Mərkəzi ilə birlikdə icra olunacaq bu layihə əsasən İspaniyanın azad ticarət zonasında anbar yaradılacaq ki, ora Azərbaycandan olan istənilən istehsalçı təmənnasız olaraq öz məhsullarını tədarük edə biləcək. Ambardan isə məhsulların satışı elektron kommersiya vasitəsilə həyata keçiriləcək. Məhsullar artıq ambara yığılır, deyə bildirilib. Və sonda, dünyada saqqal saxlayanların sayının artması, xüsusilə də gənclər arasında saqqalın dəbə minməsi tərəş məhsulları istehsalçılarına baha başa gəlib. Fedas xəbər verir ki, Procter & Gamble 2019-cu ilin ikinci rübünü 5 milyard dollar zərərlə başa vurmasında saqqallıları günahkar elan edib. Şirkətin tərkibində olan dünyanın ən böyük tərəş ülgücü istehsalçısı Gillette-in satışları azalıb. Azərbaycan Beynəlxalq Bankı, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Asan Radio təqdim etdi. Sahibkar vaxtı.